Aşağı Muğan Melioratif Sistemleri İdarəsi yeni suvarma mövsümünə hazırlaşır. Salyan, Neftçala və Sabirabad rayonları ərazisində yerləşən 132.500 hektar əkin sahələrində 3.261 kilometr uzunluğunda kollektor drenaj şəbəkələri var. Qrund sularını kollektor drenaj şəbəkələri vasitəsilə dənizə ötürmək üçün 25 ədəd melioratif nasos stansiya fəaliyyət göstərir. Keçən il 852 milyon kub metr mineralaşmış duz bu sahələrdən dənizə ötürülmüşdü. Minerallıq aşağı salınaraq litrdə 47 gram olmuştu. Ümumilikdə dənizə 3.9 milyon ton duz axıdılmışdı. Bu ilin birinci rübündə də 128 kilometr kollektor drenaj sistemi lildən təmizlənmiş və bunlar üzərində 13 ədəd hidrotexniki qurğu təmir olunmuşdur. Bütün nasos agregatları, elektrik mühərrikləri saz vəziyyətdədir. Bu il bir ədəd aşırımlı hidrotexniki qurğu, aşırımlı körpü əsaslı təmir olunacaq və bir ədəd də Salyan rayonunda 11 agregatlı birləşmiş nasos stansiyası əsaslı təmir olunacaqdır. Kollektor drenaj şəbəkələrində lildən təmizləmə işlərinin mütəmadi aparılması əkin sahələrində qurunt sularının qısa müddətdə kənarlaşdırılmasına səbəb olub. Bu isə torpaqların münbitliyini artırıb və nəticədə məhsuldarlıq yüksəlib. Görülən işlər əkinçiliklə məşğul olan fermerlərin də işini asanlaşdırıb. Melioratasiya və su təsərrüfatı arasında eskavatorların mütəmadi olaraq hər 2 ildən bir, 3 ildən bir sahələrin drenaj sistemlərini lildən təmizləyirlər. Bu da bizim məhsuldarlığımıza yüksək təsir edir. Biz burada davamlı olaraq taxıl əkini ilə, arpa, buğda və bir də pamuqçuluqla məşğul oluq. Bu da məhsuldarlığın hər ötən il yüksəlməsinə səbəb olur. Hal-hazırda pamuqçuluqla əlaqədar yerlərimizi arat eləmişik. İnşallah sabahdan başlayacaq səfinə. Çox sağ olsun ki, hörmətli prezidentimiz bizim bu drenajları lildən təmizləməsinə dəstək olur. Bizim də torpaqlarımızın məhsuldarlığının yüksəlməsinə böyük köməklik olunur. Hazırda idarə tərəfindən lildən təmizləmə işləri davam edir. Salyan rayon Artaban, Sarvan, Dayıkən, Çuxanlı və Seydan kəndlərində. Neftçalanın aşağı Qaraymanlı, Xolqarabucaq və Boyat kəndlərində. Sabirabadın qol kollektorunda lildən təmizləmə işləri aparılır. Bu il qarşımıza məqsəd qoymuşduq ki, torpaq istifadəçilərinin torpaqlarının yanında olan, ərazisində olan kollektorlarda 550 kilometrə yaxın kollektor drenaj sistemi lildən təmizləyək və 52 ədəd hidrotexniki qurğunu təmir edək. Qeyd edək ki, bu il ərzində idarə tərəfindən Salyan, Neftçala və Sabirabad rayonlarının ayrı-ayrı inzibati ərazilərində əkin sahələrinə xidmət göstərən kollektor drenaj şəbəkələrində 536 kilometr uzunluğunda lildən təmizləmə işləri aparılıb.